Bu yaxınlarda sizin gündəmə gətirdiyiniz bir mövzu ilə bu nəşir yenidən, belə deyək, mübahisələrin qılışmasına gətirib çıxardı və sizin fəaliyyət göstərdiyiniz istiqamət elə bir istiqamət ki, məhz lüğətlə sırf işləmək məcburiyyətindəsiniz. Siz necə düşünürsünüz? Bu lüğətin bu lüğət yetərincə faydalana bilərikmi biz ondan? Valla o gündəmə gətirmək çox belə ağır səsləndi. Yəni ki, bu bir fakt idi, bir balaca bir şey idi ki, bunu korrektorlar, bizdə həmin lüğət var. Onu bir il bundan qabaq Mövsüm müəllim vermişdi. Biz sözsüz ki, bir nəşriyyatda ki, dərslik hazırlanır. Orada hamının stonu üstündə mütləq olmalıdır orfoqrafiya lüğəti. Əməkdaşlardan biri müraciət elədi ki, bəs bilirsinizmi, hörümçək sözü yoxdur. Mən də dedim, yoxdur, yoxdur da. Ancaq bir müddətdən sonra o birisi dedi, birisi spider sözü var. Və belə mənim üçün bu çox komik bir vəziyyət alındı. Mən çox yaxşı bilirəm ki, yəni ki, hörümçək sözü hansısa texniki səbəbdən çıxır. Hərçənd yaxşı təsəvvür edə bilmirəm o texniki səbəb necə baş verib. Yəni bu söz axı əvvəllər var idi. Və spider sözünün gəlməyi və adətən yeni sözlər gələndə əgər bu spesifik termindirsə, ondan sonra mötərizə içində bunun hansı sahəyə aid olduğu göstərilir. Spider sözünün də etimoloji baxımdan ingilis dilində bir neçə mənası var. Hansı ki, eyni cür səslənir. Bir var spider, bu hörümçək sözündən, tor sözündəndir. Bir də var spider, y hərfi ilə, bizim y hərfi ilə. Bu isə şpion maşını, yəni cəsusların maşını. Hörümçək kimi yığılan maşını. O başqa bir mexanizm. O başqa bir mexanizm. Yəni mən araşdırmalarımı deyirəm ki, baxdım ki, bax, bu mənası da var, bu mənası da var və s. Bir sözlə sadəcə olaraq o faktı qeyd elədim. Ancaq ki, bu çox kəskin reaksiya doğurdu. Bilirsiniz, sol tərəfdən başladılar ki, ay dilimiz məhv olur, ay nə bilim, bunlara bax gör, ortaya çıxartdıqları nədir və s. Sağ tərəfdən isə kollegalarım başladı məni qınamağa ki, bəs bunu niyə ictimailəşdirirdin? Özün bilirsən ki, bu bir təsadüfdür. İndi təsadüfdür, yəni hər nədirsə belə bir fakt var. Və heç kim də heç kimin dilini tuta bilməz ki, sən niyə bunu Facebook-a çıxır? Mən neyin edim? Mən yazmamışam orada ki, hörümçək sözü spider sözü ilə əvəz olunub. Mən yazmışam, hörümçək sözü çıxarılıb, bu həqiqətdir. Spider sözü salınıb. Əsələn, bundan artıq bir şey yoxdur. Biz bu mövzunu qoyarkən düşünmürük ki, məhz bu söz üzərindən biz mövzumuzu davam etdirək. Bizim üçün aktual olan daha digər ciddi məsələlər var və əlbəttə ki, bu ciddi məsələlər ətrafında suallarımız olacaq həm rəyçilərə, eyni zamanda tərtib edən şəxslərə də. Bir sualımız əsə olacaq, yeni lüğətdən gözləntilər nə idi? Bundan əvvəlki lüğət sözün aşığı çox, yəni, dilçiliyin üstünün rəhbərliyi də bunu etiraf eləyirdi. Yenə də orada müəyyən səbəblər var idi. Qüsurlar daha çox idi. Və bu da daha çox nəşriyyatın məsuliyyəti kimi qiymətləndirilirdi ki, orada bir çox şeylər dəyişilib və s. Əsas qüsurlar mən orada görürdüm. Bizim bir çox söz birləşmələrini süni şəkildə birləşdirib, mürəkkəb söz kimi təqdim olunması. Tutaq ki, orada 500 sentinerçi sözü var idi məsələn. Bax, bu tipli sözlər baş alıb gedirdi. Ancaq bunun əvəzində isə bir çox yeni alınma sözlər, hansı ki, indi bu saat mətbuatda da işlənir və insanlar da onu öz aralarında işlədirlər. Jargon olsun, ya termin olsun, fərqi yoxdur. Onlar yer almamışdı. Bu lüğətdə isə bir çox arzu olunmaz sözlər dəyişdirildi. Tutaq ki, də hinduşka sözü hind toyuğu ilə əvəz olundu. Çox yaxşı. Nə bilim, bir çox sözlərin yazılış qaydası dəyişdi, mürəkkəb sözlərin və s. Bunlar çox yaxşı, ancaq yenə də müəyyən məqamlar qalmaqdadır. Bu təbiidir, mən buna təbii baxıram, amma bir məsələ var. Mən ümumilikdə orfoqrafiya lüğətini çox böyük bir problem hesab eləmirəm. Yəni, orfoqrafiya dilçiliyin sahələri arasında, mən deyərdim, mən sadəsidir. Onun qaydalarını 30-40 səhifə ilə qurtarmaq olar. Nəinki leksikologiya, qramatika və s. Ancaq bununla belə biz o qaydaları çox dəqiq işləməmişik. Yəni,
alınma sözler mənimsənilərkən onlar onların fonetik adaptasiyası necə keçməlidir? Məsələn bir kim nümunə deyim. Tutaq ki də flash sözü, vaxtıyla brand sözü var idi tutaq ki. İngilis dilində brand deyə yazılır. Ancaq o dövrdə biz sözləri rus dili vasitəsilə alırdıq. Aydındır, brand kimi aldıq, brand qaldı. Və onu dəyişdirməyi təkid eləmirəm. Ona görə ki, artıq oturuşub bu söz. Ancaq yeni sözlər gəlir. Flash, cashback və s. Bilirsiniz bu sözləri, hamımız işlədik bu sözləri də. Flash gəlib əynən, cashback gəlib cashback rus variantında. Dediyim odur ki... Yəni, vahid standart olmalı. Bir vahid standart. Bayaq Asif müəllimdə, Asif Hacıyevdə bu haqda danışdı. Yəni, bəzi morfoloji məqamlar sözün tutaq ki, mənbə dildə tələffüzü və s. Bütün bunlar işlənilməlidir. Və yaxud da ki, o belə uyğunsuzluqlardan danışır, amma tutaq ki, ədəbiyyat dərsliyində sonraki peşmansılıq fayda verməz. Nəcəb bəy Bəzərovun belə əsəri haqqında yazılıb. Və yaxud da ki, bizim dərslikdə, Azərbaycan dili dərsliyində həmin söz, həmin ifadə atalar sözü kimi işlənib. Peşmansılıq sözü işlənib. Və bu, bineyi qədimdən belədir. Və ancaq ki, bir ara mübahisə qalxdı ki, çılıq sözü, belə çılıq şəkilçisi işlənə bilər, yoxsa yox, nigarançılıq deyə bilərik, yoxsa yox. Narahatçılıq və ya da ki, narahatlıq. Peşmançılıq da var. Bir şəkilçidir. İsmail müəllim elədir. Ancaq ki, nəyə görə lüğətdə nigaranlıq da var, nigarançılıq da var. Ancaq peşmançılıq yox. Nigarançılıq, o ümumiyyətlə biz onu istədik çıxardaq vaxt belə. Sonradan belə qərara gəldik ki, bu artıq daşlaşıb dildə. Bu, hətta Ağamsa müəllimin vaxtında. Başa düşdüm. Ancaq niyə peşmançılıq da daşlaşıb? Nə qazanırıq? Peşmançılıq da. Şeyvarın bir sözü var, müəllim. Deyir ki, biz vaxtı ilə çalışırıq, nəyəsə çıxardaq. Sonra da deyirik ki, bunu bəlkə çıxartmasaq da. Mən deyim o deyil, İsmail müəllim. Mən deyirəm ki, narahatçılıq da var, peşmançılıq da var. Yarançılıq da var, peşmançılıq da var. Niyə lüğətdə yoxdur? Yoxçuluq da var, bunu niyə çıxardaq? Niyə lüğətdə yoxdur onlar? Var, niyə yoxdur, onlar var hamısı. Hekayəsi var. Nigarançılığın tezliyi ilə peşmançılığın tezliyi eyni ola bilməz yəqin ki. Çünki ədəbiyyatçılar o sözü çox istədilər. Onlar hansı çox güman ki, peşmançılığın... Peşmançılığın sözü... Filologiya fəlsəfə doktoru Şəhla Əhmədova buyurun. Bizdən böyük ustadlarımız var. Onlar onun hamısını bilirlər və onlar da işlədiblər. Lazım da biliblər. Dilə gələn sözü biz... Məsələn, ruslar deyir, işqat... Siz məni başa düşməyiniz. Bu diskusiyadır da bu. Ruslar deyir, işqat, bir də deyir, razıskat. Orada ı var. Görürsən, niyə çevirmələr? Çünki tarixi saxlayırlar onlar. Deməyim odur ki, nigarançılıq, peşmançılıq, mehribançılıq, narahatçılıq. Yəni, bunlar hamısı var. Bunlardan yalnız nigarançılıq düşün. Peşmançılıq ədəbiyyat dərsliyində, onda deməli bu səhv sayılır da. Yazmalıyıq, sonraki peşmançılıq. Onda niyə salmamışsınız lüğətə? 2013-cü lüğətində də var onlar hamısı. Yeni lüğətdə niyə yoxdur? Yeni lüğətdə onlar, məncə, mən onları salmışdır. İndi siz elədir də, ancaq ki, biz daim sizin lüğətdən işləyən adamları... Yox, mən istəyərəm ki, bizim lüğətimiz daha yaxşı olsun, müəllim. Biz də əlbəttə onu istəyirik.